toy yiyəsi, ev yiyəsi. Ay Allah, heç kəs yoxdur, qapı da açıq. Ay ev yiyəsi, kim var burada? Bu Nüşabə xanımın evidir bura. Düz gəlmişəm. Hanı Nüşabə xan? Salam Nüşabə. Nə təsən ay bacı, gözün aydın, xoşbəxt olsun balam. Az güldə üzün gülsün, ayağına gəlmişəm. Allah mübarə eyləsin, Allah xoşbəxt eləsin. Hanı Nüşabə? Siz kimlərsiniz, evə doğmusunuz? Dayıya bax, dayıya bax. Baz buruttu dayı, gözün aydın. Nə tərsən? Xoş gəlmişsiniz, çox sağ olun. Nədir, hazırlaşmışsan? Bəli. Hə, həyəcan var? Biraz. Azca, hə, məncə də. Elnarəm, çox qəşəksən, inan ki, çox qəşəksən. Hadi qoy, başına dolanım mən sənin belə. Başına dolanım elə, başına dolanım. Maşallah, maşallah, maşallah. Uy, uy, ay Allah, kukla mənim qızım, kukla. Allah səni xoşbəxt eləsin, bala. Getdiyin ocağa bərəkət apar. Yarı, qarı, yanı balalı ol inşallah, bəxtəvər ol. Həmişə belə atan, anan sənin adını tutanda üzlərində güllər açsın. Sən inşallah ki, heç həyatında ağır, acı gün yaşamayasan, bala. Eldən elə el basa-basa gəlin köçürsən. Allah səni bəxtəvər eləsin. Tutduğun yolda Allah sənə xoş günlər, xoş güzəranlar versin inşallah. Amin, amin, amin. İnşallah ki, təzə gəlin evə gələndə evin ab-havasını dəyişir də. İnşallah getdiyin evin ab-havasını dəyişəsən sən. Gözəl qızım, danışmayasın da. Deməli, heç olmasa başınla hə, yox eləyəsən, mən görüm nə ilə razılaşırsan da. İnstagramda neçə gündür sən paylaşıram. Uy, yenə qurban, əllərə qurban. Maşallah, maşallah. Hamı yazır ki, ağıllı qızdır. Necə bacarmışsan cəmiyyətdə bu qədər belə ağıllı obrazı? Obrazındır, yoxsa özün sən? Hə, yox de. Özün sən? Anan sayəsində. Məcidə. Nüşabə xanımı yaxından tanıyanlar bilirlər ki, o tamam, əsl həyatda başqa insandır. Yəni, mediyada başqa insandır, çox qəribədir, amma özü olanda o əsl həyatda, o tamam başqa bir insandır. Məcidə Nüşabənin sayəsində sən belə ağıllı bala olmuşsan. Hanı bəy? Gəlib? Gəlib. Aşağıda qalıb? Bəy harada yaşayırdı bu neçə günün? Evdə, öz evlərində. Burada evləri var? Evdə. Bir yazığa burada da ev aldırmışsan? Yox, tutublar. Tutublar, hə. Elə olmalıdır. Villada? Evdə. Hə, neçə tutduz? 500 manata? 500 manat idi biz tutanda. Elə idi? Nəyə gülüşürsünüz? Başıma gəlib deyirəm, yoxsa belə. Günü 500 manatdır da toy villasının. Belə sıradan indi. Bəlkə dənilərin də özünün var, nə ehtiyac var? Hanı da qırmızı qızılların, sarı qızılların? Bunları o gün görmədi. Bu idi o günkü, yox. Anam yeni hədiyə alıb. Maman alıb, hə, onda xınada yaxşı pul yığılıb. Yoxsa, mama o gün başqasına vermişdi, maşallah. Mamanın da brilliantı qaynayır, bir əvdən qaynayır. Mamanın bir brilliantı elə sənsən, bir də sən bacındır. Məncə, çox qəşəksən bu arada, çox fərqlisən. Və sənə sevgim anana keçib, ananın sənə olan dəyərindən, evlat dəyərindən keçibdir. Bugün çox gözəl bir toy gözlənilir. Gözəl deyəndə elə belə gözəl yox, belə handa bir toy gözlənilir. Çünki Nüşabə Musayeva ortalığa çıxmağa bacaran qadındır. O lazım gəlsə evi banyoya qoyar. Amma heç kəsin qarşısında belə deməz ki, bu şeyimdə çatışmadı. Yəni, mən buna əminəm. Çünki Nüşabə xanımı az çox tanıyıram. Və belə ərkəna danışmaqlarım da hamısı, yəni, ekrana əgər aşırı səmimiyyət yansıtdımsa, çox-çox üzr istəyirəm. Bəzi insanlar sevmirlər aşırı səmimi insanı. Ümumiyyətcə, səhnə süniliyi sevir. Səhnə səmimiliyi sevmir. Amma bugün bu səhnə həyat səhnəsidir. Və bir evdən bir ilə bir ölkəyə gəlin yola salırıq və Allaha şükür, əxlaq üstündə, adı üstündə, tərbiyyəsi üstündə başımızı uca edən bir gəlin yola salırıq. Biz Azərbaycanlıyıq. Bizim qürurlanmaq üçün çox nədənimiz var. Biz qalib ölkəyik, biz hörmətli ölkəyik, biz zəngin ölkəyik. Bizim
başımızı aşağı salmağa heç bir səbəbimiz yoxdur. Sadəcə şəhid analarının, qazilərin, şəhidlərimizin ruhunun qarşısında baş əyə bilərik. Qalan hər kəsin yanında alnımız açıqdır, üzümüz ağdır, çünki biz Azərbaycanlıyıq. Barbie.